Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə ATV xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Bugün Ulu Öndər Heydər Əliyevin Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəldiyi gündür. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Kəlbəcər istiqamətində yerləşən mövqelərimizi ateşə tutdu. Qəhrəmanlar unudulmur, Tovuz döyüşlərinin şəhidləri birliyimizin simvolu oldu. Ukrayna taxılının beynəlxalq bazarlara çıxarılması üçün koordinasiya mərkəzi yaradılacaq, müharibə isə davam edir. Müəllimlərin işə qəbulu üzrə müsabiqənin test imtihanına başlanıldı. İndi isə ətraflı. 14 iyul 1969-cu il. Ölkəmizin çox əsrlik dövlətçilik tarixində bugünün olduqca mühüm yeri var. Məhz 53 il əvvəl bugün Ulu Öndər Heydər Əliyev Azərbaycanda birinci dəfə siyasi hakimiyyətə gəldi. Heydər Əliyevin taleyi Azərbaycanın tarixidir. Onun yazdığı tarix qurtuluş, inkişaf, milli tərəqqi salnaməsinə çevrilib. O, milli dövlətçiliyimizin simvolu, müstəqilliyimizin banisidir. Əməkdaşımız Firuzə Nadirin sujetini izləyək. 20-ci əsrin 60-cı illərinin əvvəlindən Sovet Respublikalarını bürüyən siyasi, iqtisadi və sosial böhran Azərbaycandan da yan keçmədi. Azərbaycanda da ciddi islahatlara böyük ehtiyac vardı. Heydər Əliyev məhz belə bir dövrdə, 1969-cu il iyulun 14-də Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi seçildi. Bu, Respublikanın həyatında dönüş ili kimi tarixə düşdü. O, Azərbaycan Respublikasının rəhbəri seçiləndə Azərbaycan Sovet məkanında ən geridə qalmış respublikalardan biriydi. Bunu sosial-iqtisadi göstəricilər də təsdiq edir. Yorulmaz fəaliyyət nəticəsində Azərbaycan Sovet məkanında ən qabaqçıl respublikalardan birinə çevrilmişdir. Heydər Əliyev iqtisadiyyatı dirçəltdi. İlk dəfə Xəzər dənizinin dibinin bölgüsü aparıldı. Bu, müstəqillik dövründə əsrin müqaviləsinin imzalanmasında müstəsna rol oynadı. Bakıda dərin özüllər zavodu, məişət kondisionerləri kimi sənaye nəhəngləri tikildi. Azərbaycan sənayedə əmək məhsuldarlığının artımına görə ittifaqda birinci yerə yüksəldi. Heydər Əliyev həm də kənd təsərrüfatının, pambıqçılıq, üzümçülük, meyvəçilik, çayçılıq və heyvandarlığın inkişafı ilə bağlı geniş tədbirlər planının müəllifi idi. Respublikada yeni yollar salındı. Dəmir yolunda inkişaf mərhələsi başladı. Metronun 14 stansiyası inşa olundu. Kür suyu Bakıya gətirildi. Ceyranbatan su anbarı tikildi. Bakı müasir memarlıq nümunələri ilə zənginləşdi. Mən 14 il Azərbaycan rəhbərliyi etmişdim. Azərbaycanı hansı səviyyələrə qaldırmışdım? Biz Sovet rejimində yaşayırdıq. Biz bu rejimi dəyişdirə bilərdik mi? Yox. Amma iş orasındadır. Bu rejimdə sən xalqa nə edirsən? Xalqa nə edirsən? Millətinə nə edirsən? Əgər sən bu rejimi dəyişdirə bilməzsənsə, sən bu rejimin imkanlarına istifadə edib xalqa nə edirsən? Onu mən etdim. Ulu Öndər təhsil sahəsində ciddi islahatlar apardı. Bakıda Cəmşid Naxçıvanski adına hərbi liseyi açıldı. Bu, Azərbaycanlılardan hərbçi olmaz tendensiyasına son qoydu. Gənclərin fiziki sağlamlığına xüsusi diqqət ayrıldı. Milli ruhu məhv olmaq təhlükəsindən qorudu. Hətta imperiya asıllığında belə millətə ləyaqətli xidmətin mümkünlüyünü sübuta yetirdi. Heydər Əliyevin hakimiyyətinin birinci dövrü dahi şəxsiyyətlərin tarixin gedişində necə həlledici rol oynadığını sübut edir. O, 1982-ci ilin dekabrında Moskvaya dəvət olundu və SSR-in Nazirlər Soveti sədrinin birinci müavini təyin edildi. Buradakı fəaliyyəti də hər zaman diqqət mərkəzində oldu. Moskva mühiti onun fəaliyyətinin milli məzmununa heç bir xələl gətirmədi. Mən 10 il Moskvada yaşadım. Özdə ən yüksək vəzifədə yaşadım. Azərbaycan xalqının tarixində, müsəlman aləminin tarixində nə keçmiş Rus imperiyasında, nə də Sovet imperiyasında o cürə zirviyə çatan azərbaycanlı müsəlman olmamışdı. Mən bundan fəxr edirəm. Çünki Azərbaycan xalqını tanıtmışam. Azərbaycan xalqını o Kremlin sarayına qaldırmışam. Bundan fəxr edirəm. Ancaq mən 10 il orada yaşadım. Mənim ürəyim
Azərbaycanla oldu. Heydər Əliyev vətənə qayıtdı, Naxçıvana getdi. Ermənistanın blokadasında olan Naxçıvanda xalq onun ətrafında yumruq kimi birləşdi. 1990-cı il noyabrın 17-sində Naxçıvan Ali Sovetinin ilk sesiyası Heydər Əliyevin sədrliyi ilə keçirildi. Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının adından Sovet və Sosialist sözləri çıxarıldı. Üç rəngli bayrağımız yenidən dövlət rəmzi kimi yüksəldi. 1993-cü ildə ölkədəki ağır vəziyyəti görən xalq son ümid kimi Heydər Əliyevi təkidlə Bakıya dəvət etdi. O qayıtdı və Azərbaycanı parçalamaq, onun müstəqilliyinə son qoymaq kimi çirkin niyyətlərin caynağından qurtardı. Biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızla indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Heydər Əliyevin Azərbaycana rəhbərlik illəri milli intibah dövrü kimi əbədiləşdi. Onun siyasi mövqeyi, ideyaları hər zaman qalib gəldi. Əslində, Azərbaycanın 2020-ci ilin vətən müharibəsindəki parlaq qələbəsi də bu yolda çox fədakarlıqlar göstərmiş Heydər Əliyevin qələbəsi idi. Bu qələbə, ümummilli liderin işıqlı fikirlərinin, ideyalarının və bu ideyalar uğrunda Qarabağda can verən millətin övladlarının zəfəri idi. Firuzə Nadir, Lalə Məmmədova, STV Xəbər. İyulun 13-ü günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Kəlbəcər rayonunun yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqələrini atıcı silahlardan atəşə tutub. Ordumuzun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susturulub. Məlumatı Müdafiə Nazirliyi yayıb. İki il əvvəlin bu günlərində Ermənistanın Tovuz istiqamətində təxribatları davam edirdi. 2020-ci il iyulun 14-də Ermənistan Silahlı Birləşmələri rayonun Ağdam, Əlibəyli və Dondar Quşçu kəndlərini atəşə məruz qoydu. Həmin gün şiddətli döyüşlər zamanı müdafiənin ön xəttində düşmən hücumunun qarşısını alarkən general-mayor Polad Həşimov və polkovnik İlqar Mirzəyev, eləcə də 5 hərbi qulluqçumuz qəhrəmancasına şəhid oldular. Ön cəbhədə əskərləri ilə çiyin-çiyinə döyüşən yüksək rütbəli zabitlərin şəhadəti kədərlə yanaşı böyük qürur yaratdı. Azərbaycan xalqı ordumuzla həmrəyliyini, vətənpərvərliyini, qələbə əzmini növbəti dəfə nümayiş etdirdi. Gənclər könüllü olaraq ordu sıralarına yazıldılar. Beləliklə, Tovuz döyüşlərindən böyük zəfərə yol başladı. Cəmi 2 ay sonra vətən müharibəsində torpaqlarımızın azadlığa qovuşması ilə bütün şəhidlərin qisası alındı. Onların arzuları reallığa çevrildi. Bugün Şuşada Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Azərbaycan Yazıçılar Birliyinin təşkilatçılığı ilə Vaqif Poeziya Günləri başlayıb. 40 illik tarixi olan Vaqif Poeziya Günləri Şuşa işğaldan azad edildikdən sonra artıq ikinci dəfədir ki, Azərbaycanın mədəniyyət paytaxtında yenidən təşkil olunur. Tədbirlə bağlı ətraflı məlumatı əməkdaşımız Nuray Mustafa çatdıracaq. Hər vaxtın xeyir Nuray, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq bugündən etibarən Vaqif Poeziya günləri başlayıb. Bugün və sabah Şuşada, mədəniyyət paytaxtımıza Vaqif Poeziya günləri keçirilir. Hazırda biz Qarabağ Mehmanxanasının qarşısındayıq. Özünüz də görə bilərsiniz ki, tədbirin ilk başlanğıc nöqtəsi məhz bura oldu. Burada kitab sərgisi təşkil edilib, yazıçılarımız, ümumiyyətlə tədbirin iştirakçıları, qonaqları ilk növbədə məhz burada kitablarına təqdim olunan sərgilənən kitablarla tanış oldular və daha sonra bundan sonraki dayanacaq nöqtəmiz Vaqifin məqbərəsi olacaq və tədbirin rəsmi açılış mərasimi məhz həmin hissədə olacaq. Qeyd etdiyimiz kimi hazırda kitab sərgisində elə stendləri yaxından göstərmək istəyirəm ki, burada olduqca maraqlı stendlər və eyni zamanda kitablar var. Kitablar arasında Qarabağa aid olan kitablar da var. Hazırda olduğumuz stendi göstərmək istəyirəm. Məhz burada hansı kitablar yer alır? Elə burada Regional İnkişaf İctimai Birliyinin könüllü
gönülləri yer alıb, elə özlərindən öyrənəcək. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Özünüzü təqdim edin. Mən regional inkişaf İsmail birinci könüllüsü Elton Məmmədzadə. Elton, maraqlı kitablar yer alır. Hansı kitablar var? Fərqli dillərdə də olmalı, səhv eləmirəm. Bugün Heydəli Fondu tərəfindən Azərbaycan mədəniyyət nümunələrinə aid olan xalçaçılığa aid kitablar, muğama aid kitablar və eləcə də daxili şəxsiyyətlərimizə olan Məhsəti Gəncəvi Nizami Gəncəviyə aid kitablarımız var. Eləcə də kulinariyaya aid fərqli kitablarımız var. Kitablarımız ingilis, rus, fransız dillərində tərcümə olunmuşdur, nəşr edilmişdir. Eləcə də Üzeyir Hacıbəyova aid fərqli növ kitablarımız da yer almışdır. Təşəkkür edirəm, çox sağ olun. Bəli, qeyd etdiyimiz kimi Vaqif Poeziya günləri artıq başlayıb, günün ikinci yarısından etibarən rəsmi tədbirlər yer alacaq. Rəsmi tədbirlərdə açılış mərasimi belə deyək ki, olduqdan sonra daha sonra şeirlər oxunacaq və tamaşalar yer alacaq. Tamaşa ilə bərabər konsert də olacaq. Günün sonu, qeyd etdiyimiz kimi günün ikinci yarısı Vaqifin məqbərəsində olacaq tədbirlər. Günün sonunda isə artıq Cıdır düzündə bugün yekunlaşacaq. Qarşıdakı dəqiqələrdə bundan sonraki saatlarda nələr olacaq? Onu da növbəti buraxılışlarımıza çatdırmağa çalışacağıq. Hələlik bizdən bu qədər. Çox sağ olun, Nuray. Təşəkkür edirəm ətraflı məlumata görə. Litva Seyminin sədri Kazi Starkevič Yusun başçılıq etdiyi nümayəndə heyəti Şəhidlər Xiyabanında ölkəmizin azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının məzarlarını ziyarət edib. Şəhidlərimizin xatirəsinə ehtiramlarını bildiriblər. Ölkəmizdə səfərdə olan Gürcüstanın Kvemokartli regionunun qubernatoru Georgi Dukturishvilinin rəhbərliyi etdiyi nümayəndə heyəti İqtisadiyyat naziri Mikhail Caparovla görüşüb. Azərbaycanın dost və qonşu Gürcüstanla əməkdaşlığın genişləndirilməsində maraqlı olduğunu deyən Mikhail Caparov, Gürcüstanın Azərbaycanın təşəbbüsü ilə reallaşdırılan regional enerji və nəqliyyat layihələrində fəal iştirakını qeyd edib. Görüşdə iqtisadi ticarət əməkdaşlığının inkişafı istiqamətləri, birbaşa investisiyaların cəlb edilməsi sahəsində tərəfdaşlıq məsələlərinə dair məsələlər müzakirə olunub. Bildirilib ki, Gürcüstandakı soydaşlarımızın kompakt yaşadığı Kvemokartli regionunda Azərbaycan şirkətləri tərəfindən iri layihələr həyata keçirilir, yeni iş yerləri yaradılır. Azərbaycanın etibarlı tərəfdaş olduğunu, hər iki ölkənin iştirakı ilə həyata keçirilən layihələrin bölgədə sülh və sabitliyə xidmət etdiyini vurğulayan qubernator Georgi Dukturishvili bildirib ki, Gürcüstan şirkətləri işğaldan azad olunan ərazilərimizin bərpası layihələrində iştirakda maraqlıdır. Sonra Gürcüstanın Kvemokartli regionu və ölkəmizin bölgələr arasında qardaşlaşma haqqında anlaşma memorandumları imzalanıb. Ukraynada müharibənin 141-ci günüdə ölkənin cənub sahillərinə nəzarəti bərpa etməyə çalışan Ukrayna ordusu növbəti dəfə Novakaxovka şəhəri istiqamətində raket zərbələri indirib. Donbasda isə Rusiya qoşunlarının daha bir şəhərə daxil olduğu ilə bağlı xəbərlər yayılıb. Həftənin əvvəlində Rusiya qoşunlarının Novakaxovkadakı silah ambarının vuran Ukrayna ordusu növbəti dəfə bu şəhər istiqamətində raket zərbələri endirib. Rusiya tərəfinin məlumatına görə hava hücumundan müdafiə sistemləri atılan 5 raketin qarşısını alıb. Lakin Ukraynalı rəsmilər Rusiya qoşunlarına məxsus daha bir silah ambarının sıradan çıxarıldığını bildiriblər. Hərbi əməliyyatların miqyası bununla kifayətlənmir. Rusiya qoşunları Slavyansk və Baxmut şəhərləri istiqamətində hücuma keçsə də ciddi müqavimətlə üzləşib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı hər iki hücumun qarşısının alındığını açıqlayıb. Donetsk regionundakı Siversk şəhəri ilə bağlı da fərqli məlumatlar yayılıb. Moskva mediası Rusiya qoşunlarının bu şəhərə daxil olduğunu yazır. Ukrayna tərəfi isə məlumatı təkzib edir. Ukraynada davam edən müharibə bu ölkə ilə yanaşı dünyada da milyonlarla insanın həyatını təhdid edir. Taxıl böhranını müzakirə etmək üçün İstanbulda dörd tərəfli görüş keçirən Rusiya, Ukrayna, Türkiyə və BMT rəsmiləri irəliləyişə nail olub. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Ukrayna taxılının Qara dənizdən keçməklə beynəlxalq bazarlara çıxarılması üçün bütün tərəflərin təmsil olunduğu koordinasiya mərkəzinin yaradılması ilə bağlı razılıq əldə olunduğunu açıqlayıb. İstanbulda müştərək bir koordinasiya mərkəzinin qurulması, limanlardan çıxış və varışlarda müştərəkən bir takım kontrolların yapılması və ayrıca gemilərin, buradakı tahıl və diğer qıdalara taşıyacak olan gemilərin seyir rotalarının emniyetinin sağlanması dahil birçok teknik ve taktik konularda da mutabakat sağlandığını büyük memnuniyetle burada gördük. Xəzər Əbdüləliyev, Rövşən İlyasov, ATV Xəbər. Dünyada baş verən digər hadisələrə xarici xəbərlər blokunda nəzər salaq.
Haiti'nin paytaxtı Port-au-Prince'de müteşekkil cinayetkar gruplaşma arasında toqquşmalar səngimir. Son bir hafta ərzində insidentlər zamanı 89 nəfər həlak olub, 16 adam itkin düşüb. Qeyd edək ki, 2021-ci il iyulun 7-sində Prezident Jovenel Moïse'in qətlindən həmçinin həmin ilin avqustunda çox sayda insanın ölümü ilə nəticələnən zəlzəlidən sonra Haiti'də siyasi və humanitar böhran yaşanır. Son ixtişaşlar dövlət başçısına suqəstin il dönümündə başlayıb. Türkiye'nin Muğla şehrinde baş veren meşe yangını ikinci gündür ki devam edir. Daça rayonundaki yangında 19 nəfər xəsarət alıb. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca Twitter səhifəsində bildirib. Alovla mübarizəyə 12 helikopter, 5 təyyarə, qurudansa 179 müxtəlif texnika və 1500-ə yaxın canlı qüvvə cəlb olunub. 600 hektar ərazi yanaraq külə dönüb, fəlakət zonasından 2500 sakin təxliyə olunub. Yangının çıxış nədəniyle ilgili belki onu da... Türkiye'nin Kənd Təsərrüfatı ve Meşəçiliyi Naziri Vahid Kirişçi Daçaya gəlib. Nazirin sözlərinə görə yangın bölgədəki elektrik transformatorundan başlayıb. Yangının söndürülməsi işləri davam etdirilir. İzmirdə qeydə alınan meşə yangınını isə qismən lokallaşdırmaq mümkün olub. Həmin ərazilərdə soyutma işlər aparılır. Və sonuncu məlumatı nəzərinizə çatdırırıq. Bugündən müəllimlərin işə qəbulu üzrə müsabiqənin test imtahanı mərhələsinə başlanılıb. Ümumilikdə 54.745 namizədin iştirakı planlaşdırılan müsabiqə 7 gün ərzində 10 müxtəlif şəhərdə təşkil olunacaq. Bugün müsabiqədə riyaziyyat, fiziki tərbiyə, alman və fransız dilləri üzrə imtahan keçirilir. İlk imtahan sessiyası saat 10-da başlayıb, ikinci sessiya isə 15-də başlayacaq. Hər bir namizədə onun ixtisası üzrə ümumtəhsil müəssisələrinin fən proqramlarına aid 40 tədris metodikası və təlim strategiyalarına aid 20 sual təqdim edilir. Ötən illərdən fərqli olaraq, bu il test tapşırıqlarının cavablandırılması üçün namizədlərə 120 dəqiqə vaxt ayrılır. Bu mərhələdə ixtisas üzrə düzgün cavablandırılan test tapşırıqları 2 bal, tədris metodikası və təlim strategiyaları üzrə isə 1 bal olaraq hesablanacaq. Ümumilikdə 100 ballıq qiymətləndirmə sistemi tətbiq ediləcək. Bu il müsabiqəyə 9000-dən artıq vakant yer təqdim olunub. Bu saat olan son məlumatları nəzərinizə çatdırdıq. Hörmətli tamaşaçılar, növbəti buraxılışımızda yenidən görüşərik. Efrimiz isə Böyük Dayaq bədii filmi davam etdirir. Xoş seyirlər.